Non-close testlerine bakacak. Birinci suala bakak. Demek bu bölmeye part 1, set 1 testler olacak. Part 1, set 1 testler olacak. Testlerin izahına başlayalım. A traditional love of dishes made with minced meat. Demek ənənəvi yeməklərin seçilmiş ətlə hazırlanmış ənənəvi yeməklərə olan ənənəvi sevgi. Köftə kimi ətlərə, köftə kimi seçilmiş ətlərə olan ətli yeməkləri olan sevgi Türkiye'de izah eləyir. McDonald's restoranları overwhelmingly popular here. Çox məşhurdurlar burada. İzah eləyir. Uşaqlar izah eləyir sözündən sonra why qoya bilərik. Birbaşa hə? İzah eləyir. Niyə burada məşhurdurlar? Düzdür. Başqa variantlar da ola bilər. Amma burada əgər tam cümlə gələcəksə, bir tam cümlə olacaqsa, bu arada əgər kim və nə suallarına sualları çatışmazsa, yəni mübtədə və tamamlıq çatışması kim və nə qoya bilərik. Amma mübtədə və tamamlıq cəhətdən tam cümlə gələcəksə, onda biz ne eləyəcəyik onlara? Biz onlara zərf bağlayıcılar qoyacaq. Why, when, where kimi. Okay, baxaq, bu tamamlıq budaq cümləsi oldu bu arada. Object clause oldu. Object clause. Clause. Object clause. Manchester United football team will be promoted depends on. Bakın, Manchester United komandasının yukarı getmesi asılıdır son maçtan. Onların yukarı gelip gitmemesi asılıdır. Şurada bu depends on gayrimüeyyenlik bir fiildi. Z koyabilmeliyiz. Yani Z'den sonra müeyyenlik fiilleri olardı. Yani açık aydındır ya da artık müeyyenleşibdir. Herkes tarafından bilinir. Belə fiiller olsaydı, müəyyən feillər olsaydı biz oraya that koyardık. Bu arada sonra bu cümləyə baxın fikir verirseniz Manchester United komandası yuxarıya yani promoted olacaq ya da olmayacaq bunu demək istəyir. Tamam. Bu yani tam cümlədir. Ona görə diğer variantları çıxıram. Yani where, which, who koymağa gerek yoxdur. Understand. Bakın başa düşür. Başa, bu arada bayağıki cümlə yani ikidəki cümlə mübtədə budaq cümləsidir. Bağlayıcı ilə başlayır. Və mübtədə budaq cümləsidir. Baxaq. Burada understand, başa düşür. Baxın, cümlə burada my son was. Mənim oğlum idi və s. Uşaqlar, cümlənin əvvəlinə advanced. Yəni how ya da however. Belə bir qayda yazın istəyirsiniz kənara. İstəyirsiniz kənara. Üstəcələk adjective. Adjective. Ya da adverb. Üstelik sentence. Bunlar bakın. Yani bunlardan sonra sifat veya zarf üstüne de gelir. Sonra cümle gelecek. Yani buraya baksak sifatı cümlenin evvelinde kim getirir? Ya how ya da however. How far da diyebiliriz. Ne kadar? Demek sual ne kadar çok, ne kadar uzak. Demek ki sual vererek başa düşmeye çalıştım ki oğlum ne kadar inkişaf edibdi semestrede. Yani. Sonra baxaq. Tell us, bize deyir. You will get rid of. Yani bu cümleyi baştan tercüme edeyim. Don't just condemn the management. Sadece idarəni, yani müdürü hakkında şikayet eləmə. Tell us, bize de ne? You will get rid of this problem. Bu problemden çıxardın. Bu problemden necə çıxardın? De, müdür hakkında şikayet eləmə. Bize de ne? Bu problemden necə çıxardın? Okay. I don't know. Bilmirəm. Burada da uşaqlar baxın bu bir cümlədir. Bayaqlara nə dedik? Bayaqlara dedik ki how ya da however adjektivi və ya zərfi cümlənin qabağına gətirir. Which ya da what ya da whose sözləri isə üstəgələk noun, üstəgələk sentence. Yəni özündən önə, yəni cümlənin önünə ismi kim gətirə? Which gətirə bilər, what gətirə bilər ya da whose. Hansı mərtəbədədir? Analıq, ana baxım otağı hansı mərtəbədədir? Burada olacaq cavab Y. 5-ci dəstə Y variantı oldu. Panics, demək mənim qardaşım qorxur itlərdən və panikaya girir. O girsə bir dənəsini whenever. Bu zaman budaq cümləsidir uşaqlar. Bu tamamlıq və ya təyin budaq cümləsi ya da mübtədə xəbər budaq cümləsi deyil. Zaman budaq cümləsidir amma
klauzaların içine gəlib girib. Bu arada uşaqlar non klauzə dərsimiz non klauzə. Bu non klauzun 3 dənə forması var. Subject, object, the predicate. Bu 3 mübtəda 3 dənə cümlə forması non klauzə adlanır. Yəni mübtəda, xəbər, tamamlıq budaq cümlələri non klauzdur. 7-ciyə baxaq uşaqlar. Can you please tell me to I should apply in order to get. Deyə bilərsən mənə to AE mən müraciət etməliyəm dokumentləri imzalatmaq üçün. Bax get this document signed. Bu məsələn causative-dir. Causative-dir. Causative-in düzlüyünü deyirəm sizə. Get ya da have üstəgələ object üstəgələ V3. Causative-in bir düsturlarından birisidir. Bunu niyə yazdım buraya? Buraya sadəcə yazdım ki, məlumatımız olsun, yadımıza salaq. Deyə bilərsən, müraciət eləməliyəm kimə? Yəni ki, A variantı olar da. Kimə müraciət eləməliyəm bu dokumenti imzalatmaq üçün? I really don't remember youth. Mən xatırlamıram, cavanlar var idi. Neçə dənə cavanlar var idi? Doğru cavab C variantı. 8-ci sualdır. Baxaq. I look through the menu, but I can't decide. Mən menüye baxdım, ama karar verə bilmədim. Sifariş verim. Nə sifariş verim? Karar vermədim, kimi sifariş verim? Aranı, necə, nə zaman? Karar verə bilmədim, nə sifariş verim? I'm not sure this material will retain this color. Mən əmin deyiləm, bu material rəngini saxlayacaqdır. Baxın uşaqlar, bu tam cümlədir. Altından xətt çəkdim. Cümlə mübtəda və tamamlığı yerindədir. Mən əmin deyiləm, qeyri-müəyyənlik feilidir. Ona görə özündən sonra whether ya da if də olsa gələ bilərdi. Unutmayın, tamamlıq budaq cümlələrində whether, if ola bilir, amma mübtəda budaq cümlələrində if işlənməz. If cümlənin əvvəlində gəlirsə, o 100% mübtəda budaq cümləsi deyil, şərt budaq cümləsidir. No one has heard anything about him. He was dismissed. Bax, heç kəs eşitməyib ondan. Present perfect, past simple. Bu, bizim bildiyimiz zaman budaq cümləsidir. O, dəniz donanmadan qovulduqdan sonra ondan heç kim onun haqqında heç kəs xatırlamır. Mən xatırlaya bilmirəm. Baxın, bu cümlədə cümlənin qabağında isim var, demək which olacaq. Mən xatırlaya bilmirəm hansı gün. Mən xatırlaya bilmirəm hansı gün she worked here. Burada işləyib. You were driving 30 miles per hour above the speed limit at the time you were at the time of the accident. Baxın, buradan buraya qədər mübtədə budaq cümləsidir. Mübtədə budaq cümləsinin qarşısında hansı bağlayıcı olub olmaması diqqət eləyin. Baxın, yaşıl cümlədə, yəni mübtədə budaq cümləsində nəsə çatışmasaydı, isim çatışmamasaydı, ora what qoyardıq, who qoyardıq, sual cümlələrindəki kimi. Amma tam cümlədir, yaşıl. Sən qəza anında izin verilən limitdən 30 km yuxarıda gedirdin və bu sənin əleyhivə sayılacaq. Bu sənin əleyhivə sayılacaq. Bu zaman bunda, burada olan bağlayıcı bu feildən asılıdır. Yəni müəyyənlik olsa the fact that ya da that, qeyri-müəyyənlik olsa whether ola bilərdi. Amma müəyyənlikdir, çünki bu sənin əleyhinə sayılacaq deyir. Bu sənin əleyhinə sayılacaq. Olsaydı bəlli deyil və də hələ heç kəs bilmir, onda whether qoya bilərdi. Implying, sən ima eləyirsən, araya güvənsizdir. Ki araya güvənsizdir. Baxın, bu tam cümlədir. Ona görə what ya da who qoymağımıza gərək yoxdur. Elə bir dolubdur hər şey. Yəni, tamamlığı da var, mübtədəsi də var. Burada mübtədəsi var, amma tamamlıq yoxdur. İsmi xəbəri var. Tamamlıq deməyək. Demək, sən ima edirsən ki, bu yer yəni, güvənli deyil. Had been dieting, 15-ci suala baxaq. 14-də oldu, D variantı oldu. 15-ci suala baxaq. Had been dieting so strictly contributed. Baxın, buradan sonra mübtədə budaq cümləsinin əsas hissəsi. Mübtədə budaq cümləli mürəkkəb cümlənin əsas hissəsi gəlir. Bu hissə isə mübtədə budaq cümləsidir. Hə? He had been dieting so strictly contributed to his collapse. O, ciddi diyet eləyirdi. Töhfə verdi onun çöküntüsünə, çökməsinə. Yəni, bu müəyyənlik feil olduğuna görə zəfəqsət ya da zəd qoyacaq. Bu da mübtədə budaq cümləsidir. Bu hissə baxın, mübtədə budaq cümləsidir. 15-i dedik, 16-cı suala baxaq. For needs them. Needs them, ehtiyacı var ona. Who
needs them ya da whoever needs them. Doğru cevabımız oldu 16'da C variantı. Bu orada bir neti de orada biraz boş dırmaşma çendirler var. Çime ihtiyacı olursa olsun. İhtiyacı olacak her şeyse orada dırmaşma çendiri var demiş. May I ask climbing ropes these are? Bakın bu bir cümlede these are ve bunun cümlenin önünde isim vardı. İsim varsa üsmü cümlenin evveline ne getirdi? Which getirebilir, whose getirebilir, what getirebilir. He? Burada whose vardı, doğru cevap C variantı. Soruşabilirim, bu çendirler çimindi. Dreams signify has puzzled. Bakın, yuxular bildirir, yuxular bildirir. Bu bizim mürəkkəb budaq cümləmizdir. Has puzzled, yəni insanların beynində sual olubdur. İnsanların beynində sual olubdur. Yuxunun nə bildirdiyi, bax, yuxular bildirir, hər zaman puzzle olubdur insanlara. Yuxuların nə bildirdiyi insanlara puzzle olubdur. 19-cuya baxaq. Teach others ski. Öyrədəsən başqalarına necə sürüşmək? Onlar have. Doğru cavab A variantı. Amma bu hissəni bilməyimiz yetərlidir. Öyrədirsən başqalarına sürüşmək, necə sürüşmək? Amma gəlin tam tərcüməsini eləyək. It doesn't necessarily mean that you have the ability to teach others how to ski just because you are an excellent skier yourself. Demək, sənin yaxşı sürüşən, xizəkçi olmağın başqalarına da xizəyi öyrədə biləcəyin mənasına gəlmir. Okay. Baxın, exactly, I'm not certain exactly I need. Okay, gəlin baxaq görək, əvvəldə nə deyir. Mən əmin deyiləm nə qədər ehtiyacım olacaq, amma baxaq görək nəyə ehtiyacım olacaq. Mən aldım çoxlu material paltar üçün və kostüm üçün düzəltdiyim. Çünki mən əmin deyiləm, material sayın uşaqlar, how much? Doğru cavabımız olacaq 20-də how much? Çünki burada materialı təyin edir. Çoxlu material aldım, çünki bilmirəm nə qədər lazım olacaq. Bilmirəm nə qədər lazım olacaq. Okay. Doğru cavabımız oldu B variantı. Advertising with the signs of merchants once put over the doors. Demək, reklamcılıq qaynaqlanır. Okay. There does inform to the symbol for sale inside. Deməli, reklamcılıq qaynaqlanır. Reklamcılıq indi yaranıb, reklamdan söhbət edir. İndi yaranıb, originate sözü yaranmaq deməkdir. Əgər bir şeyin yaranmasından söhbət ediriksə, keçmiş zamanda götürəcəyik. Reklamcılıq yaranıbdır. İşarələrin, tacirlərin bir zamanlar işarələri qapılarının üzərində qoymasıyla cəmaata məlumat vermək üçün with symbols or pictures, simbol və ya şəkillərlə exactly what was for sale inside. Demək, içərdə olan əşyanın tam şəklini qapıya qoymaqla əvvəllər reklam, yəni belə başlayıb deyir. Qəbul eləyir. Smoking can cause cancer. Sigaret çəkmək kanserə səbəb olur. Demək, ümumiyyətlə qəbul edilir ki, bu müəyyənlik olduğuna görə uşaqlar dət qoyacaq. Müəyyən, burada olsaydı, it isn't generally acknowledged, mən yer yaza bilərdim. Okay? Deyək ki, ümumiyyətlə qəbul edilir ki, sigaret çəkmək kanserə səbəb olur. Raka səbəb olur. According to the chief, it still isn't clear where the fire. Demək, şefə görə, fire şefinə görə yani, yanğın söndürən şefinə görə bəlli deyil. Harada fire başlayıbdı, ya başlayıbdı, ya da cool start başlayabilərdi. But he believes that it, amma bu bilir ki, inanır ki, baxın bu A bəndində deyir ki, has to start, yani məcbur idi başlamağa, yox, başlaya bilərdi. C variantı doğru olacaq. Might have started. Böyük bir ehtimalla başlayıbdır. Ya da böyük bir ehtimalla yox, pardon. Başlamış ola bilər. Yəni, might, must have started olsaydı, must have started. Olacaqdı, böyük bir ehtimalla başlamışdı, ola bilərdi. Elə tərcümə edə bilərdi. Following his arrest for drink driving, demək, onun sürüşünü, onun tutuqlanmasından sonra, onun həbsə qoyulmasından sonra, sərxoş sürməyə görə, he from driving for 12 months. O disqualifiye oldu. Disqualified, yani onu çıxardılar, yani men etdilər ya da uzaqlaşdırdılar. Burada uşaqlar passiv olacaq. Doğru cavabımız olacaq. He has been disqualified.
24. sualda B variant oldu. O yani sürücü sarhoş olandan sonra onu çıkardılar trafikten, yoksa o çıkardılar onu çıkardılar trafikten. Doğru cevabımız oldu B variantı. 25. suala bakaq. Baxaq, computer raised in hours. Baxın, bugünün kənd təsərrüfatı maşınları böyük ölçüdədir və böyük mürəkkəbdir. Hətta bəziləri kompüterlidir və həyata keçirir. Yəni bu günləri deyəndə bugün kompüterlər həyata keçirir. Bu bir present simple hərəkətidir və bir zamanla bir saat, bir neçə saatı həyata keçirir. Nəyə ki insanlar previously uşaqlar, bu öncələr deməkdir. Öncələr də past simple götürə bilərik. Ya C olacaq ya da A olacaq. Amma birinci tərəfinə görə A olur. Deyə bugünün maşınları bir neçə saatdə bitirə bilirlər. Keçmişdə maşın insanların və heyvanların bir neçə günə bitirdiyi işi. Secretary, demə, I worried whether the secretary, mən narahat idim ki, secretary with the extra work. Bax, mən narahat idim ki, secretary əlavə ağır yüklə öhdəsindən gələ biləcək, yoxsa gələ bilməyəcək, gələcəkdən narahat idimsə, gələcəkdən narahat idim. Ona görə 26-cı testdə A variantı ola bilər. I couldn't believe it took them to process my application. Bax, how long uşaqlar, nə qədər müddət. Mən inana bilmədim. Took'dan sonra bax, məsələn, belə bir cümlə yazmış. It takes me 20 minutes to get to work. Bu mənim 20 dəqiqəmi alır işe. Bu demək de işe çatmaq mənim 20 dəqiqəmi alır. Okay, işe çatmaq mənim 20 dəqiqəmi alır. Yəni take deyəndə burada took them to process my application. Yəni mənim müraciətimə baxmaq onların vaxtını aldı mənasındadır. Vaxt isə da how long deyə bilərik. How long vaxtı bildirir. Okay, baxın burada cümlədir. Cümlənin qabağında da isim var. İsimlə işlənən söz axtaracaq. Stitches cəmdə ona görə how many. Okay. How much-dan sonra sayılmayınca how far nə qədər müddətdir? How long nə qədər uzaqlıqdadır? Pardon. How long nə qədər müddətdir? How often hansı sıxlıqla? How many tikiş. Mən xatırlaya bilmirəm neçə dənə tikiş I cast on my knitting needles. Demək, toxuma iynələrimə neçə dənə tikiş atdığımı bilmirəm. Can you tell me baxın, burada baxın, nə çatmır burada? Mübtədə çatmır. Mübtədə çatmır. Burada deyə bilərsən mənə məsuliyyətlidir. Yəni stationery dəftər kitab, dəftər kitab zakazından kim məsuliyyətlidir? Okay. Nə məsuliyyətlidir deyə bilərik. Amma olsa məsələn what da qrammatik qayda olaraq what da qoya bilərik. Başqa nə qoya bilərik? Which person, yaxşı? Which person da deyə bilərik məsələn. Hansı insan ya da which staff, hansı işçi məsuliyyətlidir sifariş verməkdən. I might be able to tell you road to take. Mən deyə bilərdim yolu yolu götürəsən, yolu seçəsən, hansı yolu bura which qoyardım? Which road to take? I knew on the map. Deyə mən deyə bilərəm hansı yolu seçəsiniz? Əgər bilsəm biz xəritədə haradayıq? Doğru cavab B variantı. Tərcümədə də burada biraz ehtimal, yəni baxın on the map if I knew on the map we are now. Əgər bilsəydim ki xəritədə biz dırdır, yəni biz haradayıq. Bilsəm xəritədə haradayıq, mən deyə bilərəm hansı yolu seçməliyik. This management that workers will be, baxın bu idarə ya da müdiriyyət ki işçilər sacked qovulacaq. Would be sacked, qovulacaq. Demək, müdür nə vaxt deyə bilər? Yəni işçilər qovulacaq və s. və ilaxır. Müdür kəşf edə bilər, donquldana bilər, təqdir edə bilər, bəyənə bilər, qeyd görə bilər, sezə bilər ya da threatened, təhdid edə bilər. Əlbəttə ki, müdür təhdid edə bilər ki, işçilər qovulacaq və s. Qovulmaqdan söhbət gedirsə təhdid edir. My sister this morning that tomorrow is my birthday. Demək, mənim bacım mənə ki sabah ananın ad günüdür remind olardı. Mənə xatırlatdı hə. 32-də Y variantı. Mənə xatırlatdı. Murmured donquldandı, sual verdi, şübhələndi. Tələb etdi. Okay. Xatırlatdı. We drive over Thames River in London. My father
Baxın, burada vergül var uşaqlar. Demək bu mübtədə budaq cümləsi deyil. Zaman budaq cümləsi ola bilər. Biz sürürük Temzə çayı üzərindən. Atam göstərir ki, atası göstərir ki, onun yəni atanın atası bunu dizaynın eləyibdir. Burada whenever. Biz nə vaxt? When də olsa olardı. Sadəcə burada empatik yaratmaq, empatik when yaratmaq üçün, yəni daha vurğulu demək üçün whenever işlədiblər. Biz deyir, nə vaxt keçsək çayın üstündən, atam deyir ki, bunu mən dizayn eləmişəm. Okay. Advertiser, reklamcı, that we should print our catalogs on recycled paper. Mən reklamçı nöqtə nöqtə ki, biz reklamlarımızı geri dönüşümlü kağız üzərində şey eləməliyik, çap eləməliyik. Reveal üstünü açdı ki, donquldandı, şübhələndi, iddia elədi ya da report çatdırdı, təklif etdi. Yəni bizim reklamcı təklif etdi ki, kağızlarımızı, reklamlarımızı çöp kağızlarını, yəni çöpdən düzəldilmiş kağızların üzərinə çap eləyək. Baxın, hasn't been after lengthy discussion, it hasn't been which branch will get the first automated first. It hasn't been yəqin ki 35-də uşaqlar D variantı olar. Demək uzun müzakirələrdən sonra nəsə olmayıbdı ki, bax olmayıbdı, hansı branch, hansı şaxə, hansı bölmə avtomatlaşdırılacaqdı. Demək nəticəyə gəlinməyibdi. Resolve həll etmək. Həll edilməyibdi ki, məsələ hansı bölmə birinci avtomatlaşdırılacaq. Assume fərz etmək, cavab vermək, isbat etmək, nəzərdə tutmaq. After farmer's Giles, farmer Giles caught in the act, the boys had to that they had been stealing. Okay, demək farmer Giles tutandan sonra onları hərəkətin üstündə oğlanlar nəsə eləməli olurlar ki, oğurluyurlar anaları. Insist, israr eləyirlər oğlanlar, yoxsa confess eləyirlər. Confess uşaqlar boynuna almaq demək. Uşaqlar boynuna aldılar ki, onlar alma oğurluyurlarmış. Claim iddia etmək, decide qərar vermək, forget unutmaq. Insist bu arada onunla işlənir. Okay. Yəni on yoxda heç insisti qoya bilmədi. The guy from their service department showed me to operate machine. Demək, servis departmanındakı oğlan göstərdi mənə maşın işləyir. Hə? Göstərdi mənə maşın necə işləyir. Mən xatırlamıram bu knopka üçündür. Nə üçündür? Doğru cavab D variantı. O göstərib, amma mən xatırlamıram. Of these diets you follow to lose weight, you should combine with Demək, sən bu dietləri seçirsən, sən birləşdirməlisən məşqlə. Yəni, hansını seçirsən seç, ofla işlənən uşaqlar sual sözləri, ki, tamamlıq mübtədə xəbər budaq cümlələrindəki bağlayıcıların çoxu, sual cümlələrinin bütün bağlayıcıları, bütün sual əvəzlikləri, zərflikləri bu burada işlənə bilərlər. Okay. Burada olacaq. Whichever. Off-la işlenen bir dənə which var. Diğerleri off-la işlenmir. Okay. Bir sonraşına. We will that newly designed vacuum cleaner picks up dust efficiently. Okay. Demek hanımlar, 39'da uşaqlar, hanımlar ve gentlemanlar biz ki yeni vacuum cleaner tozduran demektir. Yeni tozduran tozları alacak. Demek burada uşaqlar məncə göstərirlər də bunları ki, baxın, biz göstərəcəyik, tosturan sorur, demonstrate, biz göstərəcəyik. Biz işlədəcəyik, biz qarşılıq verəcəyik, xatırla, yada salacaq, məlumat verəcəyik. When you buy quality tweed fabric, it is important to know it was made. Demək, parça alanda bilməlisən ki, o düzəldilibdir. Çünki ancaq adada əllə düzəldirlər. Burada mən C deyəlim. Baxın, sən bu parçanı alanda bilməlisən bu harda düzəldilib. Çünki ancaq adada əllə düzəldilir. Sanki əllə, buradan belə çıxır ki, sanki əllə düzəldilənlər daha keyfiyyətlidir. All the research, demək, bütün araşdırma that sunshine has positive effect. Demək, bütün araşdırma ki, günəş enerjisinin xeyriyyəsi, xeyirli faydaları vardır. Ki bu bildirər də uşaqlar indicate göstərir ki 41-də D oldu. Okay. 41-də D oldu çünki göstərir mənasında. Even though she hadn't said anything, hətta o heç nə deməsə də onun əri that there was something wrong. Onun əri burada
onun əri perceived olar mı, ola bilər, hiss elədi, qavradı. Objected imtina elədi, təklif elədi, söz verdi, izah elədi, hiss elədi, algıladı, anladı. Okay. Deyir, o heç nə deməsə də əri anladı ki, nəsə səhv imiş. I wonder, wonder'dan sonra uşaqlar that gəlməz. Overriding factors were. Mənə maraqlı ki, bu faktlardırdır. Bu faktlar nədir? Okay. Ki, gətirib çıxardıqdır belə qeyri-adi qərara. Analyst that, iqtisadi analizi önə gələn təqdimatı Avropa pulu haqqında. Yəni, burada iqtisadi analizi önə bir təqdimat göstəribdir Avropa pulu haqqında. Ki, diqqət çəkmək üçün və s. və ilə xır. Məncə burada point out göstərmiş ola bilər. Demək, point artıq, point out, yəni göstərmək deməkdir. Burada göstərdi, bildirdi. Digər sözlərə baxaq. Inquire, soruğu, sual elədi. Wonder, maraqlandı, bilmək istədi. Occur, ortaya çıxdı. Ask, soruşdu. Many psychological problems experienced, baxaq. Exactly. Baxın uşaqlar, bu qədər cümləni oxumağımıza gərək varmı? Tərcümə üçün istəsəz, oxuya bilərsiniz. Amma əmin deyiləm, they were fighting for. Onlar savaşırdılar üçün. Əmin deyiləm, onlar savaşırdılar nə üçün? What? Doğru cavab oldu. B variantı 45-də. 46-cı suala baxaq. Remains to be seen. Hələ qabaqda bəlli olacaq. Hələ indi müəyyən deyil. Hələ bilmirik də nə olacaq. Yəni, hər şey qabaqda göstərəcək. Yəni, qeyri-müəyyənlik feridir uşaqlar bu. Demək, dedik ki, burada da fail ilə başladığına görə, yəni baxın, verb ilə başlayıbsa, demək, bura nə qoyacaq? Ya subject qoyacaq, ya da subject clause qoyacaq da. Ya mübtədə qoyarıq, ya da mübtədə budaq cümləsi qoyarıq. İkisi də ola bilər. Və bizim komandamız finala çıxıb çıxmayacağı hələ bəlli deyil, A bəndi. If mübtədə budaq cümləsi deyil, C bəndində whenever he is supposed to practice, o nə vaxt məşq eləməyə çalışsa, hələ bəlli deyil, mənası yoxdur. How long, burada da baxın, inversiya olmaz uşaqlar. İnversiya budaq cümlədə inversiya olmaz. Heç cür budaq cümlədə inversiya olmaz. Bütün budaq cümlələrə aiddir. The fact that isə burada qeyri-müəyyənlik feildir. Hələ bəlli deyil, hələ qabaqda bəlli olacaq. Qeyri-müəyyənlik olduğuna görə the fact that ilə qeyri-müəyyənlik işlətə bilmirik. Okay. Headmaster determined to find out. Demək, müdür qərarlıydı tapsın. Qərarlıydı tapsın. Uşaqlar, demək, müdür istəyirdi ki, tapsın. 47-ci sualda. Müdür istəyirdi tapsın that the science laboratory at the school was better equipped than any other. Tapsın, istəyirdi tapsın. Məsələn, istəyirdi tapsın. Sanki bu qeyri-müəyyənlikdir. Zətlə işlənməz. If only tamamlıq budaq cümləsi bağlayıcı deyil. If only kaş deməkdir. Okay. How many students? Baxın, burada da were qabağa keçib. Söz sırası pozulub. Bunun yerləri dəyişdirməliyik. That olmaz. Tapmaq istəyirdi. Tapmaq istəyirdi. That olmaz. Who released? Sonuncu cümləyə baxaq. Who had released all the frogs? Demək, müdür tapmaq istəyirdi ki, bütün qurbağaları kim buraxıbdı çölə? Bütün qurbağaların kimin tərəfindən buraxıldığını tapmaq istəyirdi. Baxın, burada birisi bu tərəfdədir, birisi bu tərəfdədir. Ona görə belə edəcəm. It was his greatest hope. Bu, onun ən böyük ümidi idi ki, bu, onun ən böyük ümidi idi. Bu, müəyyənlik bir cümlədir. Qeyri-müəyyənliyə gərək yoxdur məncə. Çünki bu, onun arzusuydu. Müəyyən bir şeydir. Weather getdi. That people could learn, live together. Demək, insanlar bir yerdə yaşasınlar və öyrənsinlər. Demək, qeyri-müəyyən olduğuna görə if də getdi. Baxın, without, bu onun arzusuydu, without support and encouragement of his friends. Baxın, onun arzusuydu dostlarının yardımı olmadan. Amma burada nə eləsin, bəlli deyil. Onun dostlarının arzusu dəstəyi olmadan yaşasın. Yəni, bir feil əsirliyi var. Whenever he saw his old colleagues. O iş yoldaşlarını nə vaxt görsə. Bu onun ən böyük arzusuydu, iş yoldaşlarını nə vaxt görsə. Yox, mənası yoxdur.
So it is quite likely that, so it's quite likely that böyle bir ihtimalla o neredeyse burada it teşte bu o yani teşte fikirlerin çizene çizilecek bahçede. Demek böyle bir ihtimalla çizene bahçede çizilecektir. Burada keys cemdi kesin. Bakın deyir ki burada hem de uşaqlar bakın. Görürsünüz burada vergül gəlibdir. Bu mübtədə budaq cümləsi bağlayıcısına oxşamır. Çünki ona görə bunu çıxıram. Çünki mübtədə budaq cümləsində xəbərə birbaşa birləşərdik. Mən xatırlamıram ki, dedim ona quşu içəri gətirsin. Quşa baxın, quş dəşdi. Ona görə də böyük bir ehtimalla quş söldə qalacaq, bağda qalacaq bugün. Doğru cavabımız B variantı oldu. Amma C-yə baxaq. Mən xatırladım, o necə işlədibdir oyunu. O necə oynuyordu itlə? Used to play keçmişdədir. İtlə oynuyordu. Mən hatırlayıram o itlə necə oynuyordu. Buna görə də gecəni çöldə qalacaq. Mənası yoxdur o. A dove has made its nest in one of the trees. Göyərçin ağaçların birinde yuva düzəldibdir. Ona görə də buradakı cümlə elə bir şey cümlə deyil ki, yani normalde içeride olan bir şeydi. İndi isə eşikdə qalacaq. Yəni ki burada B variantıdır. B variantını düz götürürəm. Diğer variantlara da baxa bilərik ama. Yani orada göyərsin onsuz da çöldə qalır da. Bugün çöldə qalası deyil ki sadece. Unless phone him to say I found his keys. Əgər ona demesen açarları tapmışam. Burada he-di. Sonra burada it-di. Uzlaşması yoxdur. Mənaca da bir-birini tamamlamır. Vejetaryanlar iddia edirlər ki, heyvan əti yemək sağlam deyil. 50-ci testdə Y variantı. Yəni iddia edirlər ki, iddia edirlər ki, iddia edirlər claim to avoid any products which are obtained from animals. Vegetarians claim to claim iddia edirlər. Yəni bir cümlə gəlsə, yəni bu olmaz. A variantı iddia eləmək müəyyənlikdir, verirlər, işlənməz. Why animals should be killed? Burada mənasına görə who should be killed? Yəni vejetaryan deyə bilməz də heyvanlar niyə öldürülməlidir? Whichever diet is the... Baxın, burada is... baxaq. Vejetaryanlar iddia edirlər ki, hansı diyet ən az sağlamdır? Sanki bu iddiaya oxşamadı. Ona görə doğru cavab Y variantı. The rules of the club stipulate. Demek klubun qaydaları göstərir. Göstərirsə müəyyənlikdir, qeyri-müəyyən işlənməz. Whenever there is meeting. Demek klubun qaydaları göstərir. Nə vaxt olursa olsun toplantı var. Yox, mənəcə olmur. That nobody is to climb on his own. Demek klubun qaydaları bildirir ki, heç kəs tək başına dırmaşmamalıdır. Okay. Even if bu tamamlıq budaq cümləsi deyil. Whoever objects to the membership fee. Demək klubun qaydaları göstərir ki, bildirir ki, kim olursa olsun etiraz eləyir üzvlük haqqına, üzvlük puluna. Çox qəribə. Yəni doğru cavab oldu C. Baxın, burada haven't been declared yet. Hələ elan edilməyibdir. Okay? Burada have-dir. Hə? Have cəmdir. Unutmayın, mübtədə budaq cümləsi əsas cümləyə tək xəbərlə bağlanır. Ona görə burada bunlar hamısı mübtədə budaq cümlələridir. Qaldı bir dənə A variantı. Doğru cavab A variantı. Cəm olduğuna görə, yəni bu B-dən Y-yə qədər birisini qoysaq, xəbər tək olardı. Demək, Dünya Kupasının qrupları hələ elan edilməyibdir. Okay, it was halfway to the bus stop when I realized. Demek yarı yolu getmiştim ki anladım. How could qabağa keçib. Anladım ki yani burada qeyri-müəyyənlik olmaz. If qeyri-müəyyənlikdir. Bu da qeyri-müəyyənlikdir. Doğru cavab D ola bilər. Okay. Bak Y bəndi niyə getdi? Çünki realize keçmişdə də will olmaz. Doğru cavab 53-də D variant oldu. Made it obvious once more what an excellent reputation the school has. Made it obvious. Okay. Demek açıq aydın elədi ki, məktəbin reputasiyası nə qədər hündürdür. Pardon, çoxdur. Hündür. Məktəbin hörmətinin çox olduğunu göstərdi.
Baxaq, məktəbin hörmətini çox olan göstərən bir şey tapaq, hə? Baxaq. Baxın, 10 dəfə daha çox tələbənin qəbul ediləcəkdən 10 dəfə daha çox tələbənin müraciət eləməsi göstərir ki, müəllim məktəb nə qədər məşhurdur. Məktəbin reputasiyasının nə qədər çox olduğunu göstərir. Have you asked the landowner? Sən soruşdun, yəni ev sahibinə. Have you asked? Ask'dan sonra zək gəlməz çoxlar. Burada asked keçmişdə olduğuna görə has olmaz, is olmaz, keçmiş olmalıdır. Burada da can olmaz, bunu da çıxırıq. D variantı qaldı. 55-ci cümlədə. Have you asked the landowner to get the contract ready before we moved in? Okay, I'm sorry. Pardon, bir də qayıtaq. Burada biraz tələsdim. Have you asked the landowner? Okay. De soruşdun landowner, ev sahibindən zət kəlməz uşaqlar. Can qabağa keçib. Okay. Why hasn't the kitchen tap been fixed yet? Baxın, has mübtədanın qarşısına keçib. Bu da getdi. Baxın, before-dan sonra keçmiş gəlibsə, burada present işlənə bilməz. O da getdi. Qaldı C bəndə. Present. Sən soruşdun ev sahibindən. Kim ödəyəcək təmir pullarını? Soruşdun ev sahibindən. Kim ödəyəcək təmir pullarını?